Salam dostlar, bugün yine de late breakfast'dayız ve bugün de çok güzel bir ailenin qonağıyıq. Sosial şebekelerde Ülker adlı bir hanım çok güzel bir life storylerini paylaşır mütəmadi olarak. En çok sevdiğim cəhət isə burada ne oldu? Demek bir ana olasan, 4 kız evladına sahip olasan ve bu 4 kız evladıyla da beraber hayat yoldaşının mükemmel bir sevgisiyle hatırlanasan. Bundan güzel ne olabilir? Bundan güzel hiç ne olabilmez. Bundan güzel göze getirdim deyilen özüm. Ve bununla da bağlı olarak düşündüm ki bu aileye qonaq gelmeye lazımdır. Ne ettim? Berga çayımı götürdüm. Çokart şokolatlarımı götürdüm. Ve aileye seher yemeğine geldim. Sizinle beraber. Aha, yoldaş artık bizi gözleyin. Gedek ve bu mükemmel aileyle tanış olalım. Seherden size paxıllıq eləyirəm. Bir atı olasa, 4 tane güzel kıza sahip olasa, üzerine de hayat yoldaşı. Dördünü, beşini birden idare eləmək çətin olmur. Yok, çətin yoktur. Şükür, her şey yaxşıdır. Mən də yəni, razıyam da. 4 tane uşaq olmağına göre de. Bilin ki, bu bey için artık cennetin kapıları açılıb. Bu gözəl kimdir belə? Heyradır, bu da bizim balaca itimiz. Gəl gör, çok balaca. Çok balaca itimiz var bizim. Çok. Hera. Hera geldi, maşallah Hera. Sen ne geçenki oğlansan belə. Oh. El de verirsen bir. El de verirsen sen. Ay salam. İlk önce bizi artık Hera kapıdan salamladı. Aferin. Hera çok xoşbəxtdir. Neye? Yəqin qonaq karşılamağı çok sevir. Onda bir həyətdə həm ananız, atanız yaşayır, valideynləriniz, həm qardaşınız. Wow. Onda sizdə bayramlar laf mükəmməl keçer. Əsr o köhnə Bakılı ailələri kimi hamı yığılır. Bayram keçirir. Üçü də bir yerdə. Təsadüfən Bakılı deyilsiniz? Bakılı. Mənim anam Başdağalıdır. Görürsüz də. Atam da Şamaxılıdır. Yerimi tapdım deyirəm axı. Salam, gəlmək olar. Gələ baş aşağıdan artıq sizin gözəl deyir içinizlə də tanış olmuşuq. Fira. Laf yaxşı Ülker. Başladım. Sağ olun. İndi bu 4 kızı mənə tanış eləyin kim kimdir? Böyük Damla. Şəkərimiz Damla. Banu. Miray. Bir de 4 nömrə var. Ayda içeride. Oturum. Ne kaşın götürüm yeken. Ayşenə qurban olaram mən. Ne şirin kızlardı maşallah. Deyirəm yoldaşımız xoşbəxtdir. Artık cennetin kapıları açılıb onun için. Biz əziyyəti çəkən biz xanımlar. Ama cennetin azalan olar. Artık övadı bu. Damla ne yaşın var? 9. 9 yaşları var. Ya bacıların ne yaşları var? De bize göre. Banu'nun 7. Bunun ise 5. Miray'ın. 4 yaşı. 4 yaşı. Balacamızın? O da yaş yarım. Hani 2 yaş olacak. Şey ne kuma. Bunlar hemşe böyle sakittiler. Ben de verdim. Sakit olaydı. Kuruşanda da ki görmüyordu. Akşam görürsün. Alemi dağıdırlar. Hansını daha çok kısın? Seçiyorsun aralarda. Yok seçmirsen. Seçmirəm. Seçmir. Hamısını birden istedim. Sen onda hamısını büyük bacılıq edirsən de. Hə? Sen bakırsan onların geyimlerine, keçimlerine, yemeği içmeye nəzarət edirsən. Evde kömək edirsən anaya. Evde hansı işleri görürsən? Ne kömək edirsən anaya? Evi yaşdırırım. Aferin. Ve dərslərə kim okur? Kim nəzarət edir dərslərə? Özün. Ay Allah, bu ne kadar ağıllı kızdır. Maşallah, çok xoşbəxt bir anasız bu arada. Size de deyir, əli boş gelmedim. Çayımla şokolatımı götürüp gelmişim ki, sizinle beraber hem çayımızdan deyir dada, hem şokolatımızdan da yiyek. Edirsiniz, gec edirsiniz, tez edirsiniz. Biraz yatanalıb da. Gec, nə bilim, nə vaxt durdu. İndi uşağa görə məktəbə gedəndə tez dururu. O bizlər biraz gec dururlar. Ata bulan öhdəsi necə gəlir? Dərs aparamaları, səhər mən də tez gedən işəm, bizə gec gələnə. Heç nə əziyyətin çəkən anasıdır. Mən prosto da izlik deyirəm də, səhər gedirib axşam gəldiyim üçün. Onları elə deyirəm də, səhər bir də duranda durum, görürəm, bir də yatana yaxın görürəm onları. Yani sağ olsun anası çok əzik çəkir. Bunları böyükdən də bir anası. 4 dəfə qız evladının gəlişi xəbərini eşidəndə necə bir his keçirirdiniz? Yaxşı, mən iki qardaş olmuşuq da biz. Mən həmişə bacım da istəmişəm olsun. Yani o barədə həmişə də deyirəm ki, bacım olsun, bacım. Allah da mənə 4 dənə mələk verdi. Maşallah. Yani çox xoşbəxtəm. Vallah deyirəm ki, hər bir uşağın olmağında mənim həyatımda da dəyişikliklər oldu. İş baxımından olsun, maddi baxımından olsun. Yani, o dizilə, hər uşağın özünün ruzusu var. Bəli, hər uşağın özünün ruzusu var. Böyüyü həmişə atasını oxşadırdılar, körpü olanda.
Bir də balacanı mənə oxşadılar. O birisi iki dənələr bilmirəm. Dayısına, əmisinə, bibisinə çəkib, bir-birlər. Üçüncü babasına biraz oxşadılar. Babası mənim oğlumu oxşadıram onu. O həm də adını qoymuşam da, anamın adını qoymuşam balaca. Ona da oxşadıram ha. Ayda. Ayda. Ayda xanım. Bax, baxışlarına baxın o aydıçkamızı. Ay şəkər deyir, şəkər. Maşallah. Biz isə xanım-xanım gedək mətbəxə və həm mətbəxdə çayımızı dəmləyək, həm də biraz qibətləşək. Kim bizi ilə gəlir bura köməyə, hə? Ay Allah, bu adı yəndir, bu damla oldu, yox? Yox, bu Miraydı. Yox, damla oldu. Mənim özüm də qarışdırıram. Çaşırsızdırmam. Uşaqlar özü deyil, ay mama, mən filan kəs deyiləm, filan kəsəm. Çay üçün sizə Berqa çayını gətirmişəm. Bilmən, bugünə kimi dadmışsınız yoxsa yox. Mənim ən çox sevdiyim çaylardan biri. İstifadə edirik. O zaman etdiyimiz çayın da sizə, bilirəm ki, xoşunuza gələcək, özünün xüsusi fincanını da gətirmişəm. Çox sağ olun. Ki qızlarımızın özünün balaca adətən bunu dəm çayı kimi də istifadə etmək olar. Amma mən daha çox sevirəm ki, çayımızı dəmləyirik və evdə bağda olan zaman samavarın üzərinə qoyuruq biz bunu və çox da rahat istifadə oluna bilir. Odur ki, sizə Berqamızdan həm dadlı, ləzzətli, qoxulu bir çayımızı, həm də kiçik bir hədiyəmizi gətirmişəm. Sizin də evinizdə çay içirsinizsə, deməyəcəm ki, istədiyimiz məhz bizim içdiyimiz Berqa çayını için, amma inanın, ağız tamınıza uyğun olacaq. Datdıqdan sonra siz də bəyənəcəksiniz. Həm gündəlik istifadə etmək üçün paket çayları, həm də istənilən ağız dadına uyğun ola biləcək qoxuları və dadları var. Buyurun, siz də seçin, bizimlə bərabər Berqamızdan dadın. Anasının köməkçiləri, ananın 4 dənə mətbəxtdə işləyən qızı var, hə? Yox, doğrudan da damla mənə çox kömək olur. Yayda məsəl üçün, qış üçün nəsə bir şeylər eləyər, həmişə kömək eləyir. O birisilər o qədər də yox, amma damla çox kömək eləyir. Ev işlərini köməkli göstərirsə. Elə özüm də tapşırıram, eləyirəm, məsələ işi olanda çox kömək eləyir. Ülkən xanla tanışdınız, necə olub, necə tanış olmuşsunuz? Mən özüm Nərmanovda işləyirdim, mağazada işləyirdim. Axran kimi fəaliyyət göstərmişdim onda. 5 il axran kimi işləyirdim mağazada. Ülkədə mənim iş yoldaşım var idi. Mən onun vasitəsilə tanıdım, gəlmişdi o mağazaya, alış-veriş eləməyə. Onun vasitəsilə gördüm, dedim ki, məni tanış eləyərsən xanımla, o da tanış. Sizin mağazaya alış-verişə gəlmişdi? Bəli, alış-verişə gəlmişdi, amma o zaman gördüm, bəyəndim xanımı, ondan sonra belə bir həyat başladı. Neçə, 10 ildə davam edir. Neçə il idi belə, neçə müddət görüşdünüz, belə deyək, nişanlı dövr oldu, yoxsa tez düşündünüz ki, xanım budur, mən aldım. Bir müddət problemlər oldu, ailələr biraz... Nəsə, belə bir şeylər oldu. 3 il davam elədi görüşməyimiz. Nişanlı az qaldıq. Birindən elə sırada ailə qurduq, toy elədik. Sosial şəbəkələrdə bir çox anlamlarda görmüşəm ki, siz həm özünüz, həm də qızlarınızı da bu işə qatırsınız. Hə. Necə başladınız sosial şəbəkəyə? Yoldaşınızla bağlı? Əvvəl yoldaşı ilə narazıçılıq eləyirdi. Bir dəfə bir səhifə açdım, bağladım, qoymadı. Sonra nə bilim, elə yavaş-yavaş nəsə razılığa saldım. Gətirdim, indi görürüm, onu da xoşuna gəlir. Deməklə, tanış olanda artıq bloger sosial şəbəkədə var idi, yoxsa yox idi? Yox, heç biz 10 il əvvəl ailə qurmuşuq, indi ondan da bir heç maraqlı idi mi onda sosial şəbəkəsi? Onda yox idi, Instagram belə, yəni sosial şəbəkələr elə də yox idi, təzə-təzə çıxırdı. Onda da əvvəl Facebook-da da idi. Onda yəni xoşu gəlmirdi axı, təzə-təzə başlayanda hamı belə normal qəbul eləmirdi. Sonra yavaş-yavaş o da alışdı. Xanım sayəsində də Instagramın nə olduğunu bilirəm. Kəşf elədiniz. Yəni, həqiqətən də kəşf elədik. O da, yəni, o da elə o qədər də həvəsi də yox idi açıq əvvəl. Sonra elə videolar çəkə-çəkə, şəkillər çəkə-çəkə, özü də mənə gəldi ki, yəni belə bir şeylər oldu, belə təkliflər oldu, belə reklam təklifləri oldu. Yavaş-yavaş onlar gəldi. Yavaş-yavaş həvəsi artdı orada. Ümumiyyətlə, uşaqlıqda hiç arzulamışsınız, 4-5 evladınız olacaq, yoxsa yox? Yox, mən həmişə düzün desəm, 2 qız, 1 oğlan, yəni belə xəyal edirdim ki, amma qızın həmişə bacısı istəyirdim. Çünki özümüzdə 3 bacı olmuşuq. Yəni, bacının necə gözəl bir şey olduğunu bilirdim. Mənim bacım yoxdur. Həmişə də arzulamışam. Hə, qıza mən də arzu edirdim ki, yəni qızın mütləq bacısı olsun. O da Allah gətirdi, 4 dənə bacı oldular. Yəni, bilirəm ki, onlar da böyüyəndə, yəni bunu, nə bilim, sevincə, onlar tamam başqa cür. Heç vaxt o barədə, o düşüncədə olmamışam ki, heç vaxt ki, hə, mənim oğlan övladım olsun. Yəni, o seçimi eləməmişəm də, həyatda ki, yəni, belə bir şey olsun. Yəni, demişəm ki, qızım olsun, Allah da mənə 4 dənə övlad verdi. Yəni, onun üçün də çox razıyam Allahımla ki, yəni, belə bir gözəl mənə mələklər verdi. Mənim də əsas odur ki, bunları təhsilləri gözəl olsun.
İnşallah gələcəkləri gözəl olsun. Yəni qız uşaqları istəyirəm ki, həmişə təhsil olsun, öz ayaqları üstündə dursunlar. Özləri dura bilsinlər. İnşallah yenə də mən də əlimdən gələn nədirsə onu da edəcəm. Sən burada nəyin qızsan? Hə? Danış görüm bunlar nədir belə? Nədir? Pambıq. Nə bişirirsən bizim üçün? Pambıq. Hə, bizim üçün bişirirsən. Aha. Mənim üçün hazırlamısan bunu. Bu nədir? Qamburger. Nədir? Qamburger. Qamburgerdir bu. Hey, mənim üçün qamburger hazırlayıb, pindiri də var, göyərçisi də var, əti də var, qırmızı pomidoru da var, hər şeyi də var. Bu kimin otağıdır bura? Sonra nələrim var? Çaynıqın da var burada. Ara qoyursun çayı. Aferin. Söhbət eləyəndə müştərilər gəlir, danışırıq eləyir, uşaqlar görəndə suallar verirlər. Belə sizin neçə övladınız var? Mən deyirəm 4 tane qızı var. Ona dönə də deyirəm, demirəm 4 tane övladım, 4 tane qızım var, onu fəxirlə də deyirəm onu həmişə ki, 4 tane qızım var. Hamı da ücülər üzlə qarşılayır ki, ay maşallah, cənnətdə yerimiz var, deyirəm mənə, şükür Allah. Siz hansı mağazada çalışırsınız, Tarqurur? Damat mağazasında çalışıram. Damat kişilər üçün üzlə qarşılayır, bəli, bəli, kişi birini. Hörmətli bəylər, hörmətli xanımlar, bizi izləyən xanımlar, bəylərinizin tam bir brend şəklində gözəl, göyçək, səliqəli geyim tərzini istəyirsinizsə, o zaman Fəvvarələr meydanında yerləşən Damata yaxınlaşırsınız. Həm dediyimiz kimi ruzi bərəkətimizi artırırsınız bizim. Evim tikməyimdə də o Damat mağazasının müdiriyyəti də mənim çox-çox köməyə oldular, sağ olsunlar. Yəni mənim bu evi tikməyimdə böyük onların əməkləri var, dəstəkləri var. Maddi cəhətdən çox dəstək oldular, mənəvi cəhətdən çox dəstək oldular. Hələ də indi də çox dəstək oldular, sağ olsunlar, yəni mən onlardan da razıyam. Sosial şəbəkədə 4 qız anası olmaq, bu tamam başqa bir fərqdir. Elə 4 qız anası olmaq baxıram ki, insanlara daha maraqlı gəlir ki, 4 qız. Çünki hələm ailələrdə 4 qız, 4, yəni yoxdur da belə. Ona görə çox sağ olsun. Mən öz ailəmi nəzərə salsam, mənim atam yenə Bakılı ailəsiyib, biz atam bir 13 nəfər idi ailədə. Mənə 13, atam 13-cü idi. Hər dəfə deyəndə 13 idim, o bir də 13 nəfər. Yəni bu ailədə köç, külfət, amma indi həqiqətən həmin həyətdə, Zabratda yaşadığımız ərazidə bütün qohum-əqraba yaşayır. Bu gəlib bu hissi bu gün sizdə yaşadım. Yenə də qaynana, qayın hamısı yaxındır, çünki Bakılı ailələri həmişə bir yerdə olublar. Siz özünüz hansı bölgədənsiniz? Mənim papam da, mamam da Ucardandılar. Yəni sizdə də rayonlarda bilirəm ki, qohum-əqrabalar bir yerdə yaşayırlar. Mehriban, çox öyrəşmişlər, çox mehribançılıqdır. Mən özüm də elə xoşlayıram. Məsələn, bayramlarda bir yerdə olanda biz özümüz də uşaq vaxtı həmişə bayramlarda rayona gedərdik. Yəni öyrəşmişik elə qonaqlar, hamısı qohumlar bir yerdə olanda daha maraqlı olur. Onda gəl. Çay səndən, şokolad da məndən. Nə deyirsən? Hə? Olar? Sən onu çayı dəmlə. Dəmlədin, süzdə çay mənəmiz. Mənə bu çay süzmədin axı. Süz baxım. Ay, sağ ol. Gəl, mən də sənə konfet verim. Olar? Gəl, sənə də şokolad verim. Bir çay sizdən. Şokolad məndən. Kim harada yatır? Bir de görün bizə. Bana orada. Bana orada, mən də burada. Sən harada yatırsan, baxım. Orada. Burada. Bəs Damla harada yatır? Orada. Orada. Bacışka harada yatır? Orada. Nə qəşəng bu otaqda yerləşirsiniz siz hamınız. Ay Allah, bunların nə gözəl şəkilləri var. Bunları harada çəkdirmisiniz? Şəkil yerindən. Xoşuma gəlir şəkil çəkmək. Bunu kim yığıb bu domiki belə qəşəng? Atam. Kömək edib sizə yığmaqda. Bir yerdə indi qonaq gəlir, sizə ailəvi dəvət edirlər ha. O deyirlər bir məsələ var, deyir gələndə köşk küflətmə gedirik. Necə gedirsiniz bu məclislər? İnanırsınız, o məclislər bir yana biz əvvəllər marketə, alış-verişə də ailəvi gedirdi. Elə bir uşaqlarla getməyəndə nəsə çatmırdı. Sonra da yavaş-yavaş tərgitdi onu. Yəni elə əvvəlcədən elə biz hər yerə uşaqlarla getmişik. Uşaqlarsız... Can, ananın balasısın yoxsa atanın balasısın? İkisinin də balasıdır. Aferin, sevirəm bu sözü deyəndə. Sən kimin balasısan? Ananın yoxsa atanın? Ananın da mamanın. Bir də mama. Ananın bir də mamanın, hə? Bəs papanın? Ata. Atanın da balasısa? Hə. Atayı da biraz özündən pay verdi. Sər yəqin bəyinizi yola salırsınız, yox? Yox, ondan qabaq böyük qızımı məktəbə yola salırıq. Saat 8-də qalmış. 8-də dərsi başlayır. Ondan sonra yoldaşım gedir, emin olur. Sonra elə bunlar balacalar yavaş-yavaş oyanırlar. Sonra onları məktəbə apar, kursa apar. Sonra evə gəl, nə bilim, biraz iş gör. Sonra təzədən get, kursdan gətir. Elə axşam yeməyi, bir də baxırsan ki, axşam düşdü, gün bitdi. Dərsləri necə oxuyursan məktəbdə? Yaxşı. Neçənsin? 2 yaş. 2 A sinifindəsən. Böyük artıq hərfləri falan hamısını yaxşı tanıyırsan, yox, yazmağı da bacarırsan. Bacı kömək eləyir sənə dərslərində. Ən
xoşuma gələn odur ki, sosial şəbəkədə sizin qızlarla birlikdə fotosessiyalarınızı görürəm, videolarınızı görürəm. Maşallah, seçilmirsiniz də qızlardan da. Gözləyəməsin. Həqiqətən də və hər dəfə də sizi baxan zaman, yəni sosial şəbəkədə diqqətini cəlb edən bloqerlər. Dünənləri görən paylaşmışa bir neçə bloqeri. Bəziləri oradan yazır ki, bizim ailələrə nə vaxt gələcəksiniz. Söhbət sizin ailələrə gəlməyimin maraqlı bir səhifələri izləyirəm. Və hansı səhifə diqqətini cəlb edirsə mənə yazanda, mən mamam gələ sırası skrin elədim, atdım. Mamam yəni şoka düşüb ki, siz gəlin necə məni gördünüz, necə tapdınız. Əslində o qədər də çox izləyici yoxdur da məndə, hələ ki azdır. Yəni özüm də belə məhəbbətdən qaldım, belə bir aylıq şok keçirdim. Bu baxımdan Mark Zuckerberg'ə təşəkkür etmək lazımdır ki, Instagram və Facebook üzərində alqoritm elə qurub ki, mən bloqerləri axtardıqca bütün bloqerlər qarşıma çıxır. Hara getsək, Ülkər xanım əlində bir dənə telefon, fotoqraf. Bir dənə bizim şəklimizi, bir dənə bizim şəklimizi. O da sağ olsun, heç vaxt da uğurlu şəkil çəkmir. Hər dəfə də olsun da bizim söz söhbətimiz olur ki, mən şəklimi çəkəmizdən, dənə mən çəkməyə sevmirəm də. Şəkil çəkməyin aramı yoxdur mən. Hələ ki, tutuzdura bilməmişsiniz. Ona görə xüsusi fotoqraflara müraciət edirsiniz. Amma belə deyirik, amma fotosessiyalarımız çoxdur. Geyimlərinizdən tutmuş, detallara qədər. Onun hamısını Ülkə xanım gələr, bizim 10 illiyimiz olacaq, evliliyimizin 10 illiyi. Onun üçün xüsusi bir çəkiliş eləyəcəyik inşallah. Ayın neçəsi? Fevralın 19-u. 19-u. İndiyim sevgililər gününə yaxın. Hə. O daha belə məncə patlayış olacaq inşallah, sağlıq olsun. Yəni ona xüsusi hazırlaşıram o çəkilişə. Mənim hələ xəbərim yoxdur bu arada. Hələ xəbərim yoxdur. Geyimlər tikilir, fotoqla danışılır. Əsas mən demişəm ki, bir dənə kostyumu geyinib gələrsə. Bu Ayda, bu mənə, bu da bana, bu da Damla. Uy, bu Şənşən. Ay Allah, ayıdanı nə balaca çəkiblə, ayıda balaca da axı burada, balaca cücə də ayıdıçka. Balaca ayıda özünə gizlənməyə yer tapıb. Hə, ayıdıçka? Ayıda gizlənmirsən orada? Ayıda bilmən, bizdə qaçıb gizlənib, yoxsa daimi olaraq belədi. O həmşə, gəlir mən haradayırsa, mənim yoxdur. Gəlir gizlənir orada. Gedək görək qızlar nə inir. Bunu kim yazıb? Bax, bunları kim yazıb? Kim yazıb bunu? Hə? Səsin çıxmır. Sən yazmısan? Niyə yazmısan bunu? Xoşba gəlib. Bütün oturacaqları yazıb. Vay, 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 vay. Görək mətbəxdə bizim şirniyyatlı yeməyimiz artıq çayımız hazırdırsa, keçirik çayımızı içməyə. Onda mən sənə şokoladı verdim. Sənə vermədim şokolad. Gəl, sənə də şokolad verim. Sən də şokoladını götür, gedək çay içməyə. Affən. Çox artımızı götürürük. Çayımızla bərabər. Gedirik çayımızı içməyə. Qaynana qaynatı ilə bir evdə yaşamaq necə bir istəyir? Biz də bir həyətdəyik. Yəni, yaxşıdır. Mənim qaynana mənə çox sevmək olur. Məsələn, uşaqları aparıb məktəbə gətirəndə balacan həmişə qaynanamın yanında qoyuram. Mən onu tapşırıram. Çox vaxtı bəylər, həm həyat yoldaşları, həm də evladların doğum tarixlərini unudurlar. Sizdə necə bununla bağlı problem var? Məndə də unutqanlığı var elə. Hansı günlər, hansı tarixlərdədir? Yoxlayaq. Yoldaşınız? Yoldaşım yanvarın 3-üdür. Damlam noyabrın 23-üdür. 27 oktyabrda Manudur. 22 avqustda Miraydır. İyunun 5-i də Aydadır. Aydadır, maşallah. Yaxşı hazırlaşmışsınız. Amma tapdamsın dedi. Afərin sizə. Yaxşı hazırlamışam. Dərslərimi yaxşı hazırlamışam. İlk dəfə sizə evlilik təklifi, sevgi təklifi edəndə necə idiniz? Yox, evlilik təklifi olmuyor, belə xüsusi, amma sevgi təklifi edəndə qonşumuzda xəbər göndərmişdi. Mən də ki, yəni birinci naz eləməliyik də. Mağazaya gedəndə heç mağazaya girməmişdən, elə qapıdan hələ girməmişdik. Bacıma dedim ki, yanımda bacım idi. Dedim, aa, polisə bax. Polis geyimində idi də. Saçları da belə, nə bilim, belə bir maraqlı eləmişdi. Yəni, gördüyümüz polisə həmişə başında papaqları olub, formada olublardı. Amma belə mənə fərqli gəldi də. Stilli. Amma hə, stilli polis.
Amma ki onda məni görməmişdi. Sonra biz bir dəfə də getdik, onda heç bir şey olmadı. Hə, sonra biz bir dəfə də getdik, onda o məni görüb bəyəndi. Həmən gün hə. Açıq deyə, ikinci dəfə gedəndə giyinib keçinib bəzənib getmişsiniz görürsünüz sizi, yoxsa yox? Yox, elə adi, yəni ki, xüsusi ona görə getməmişdim. Elə toy üçün geyim axtarırdım, mamamla getmişdim. Hə, onda o məni gördü, onda xəbər göndərdi elə mağazadakı qonşumuzda. Onun neçə yaşınız var idi, 10 il bundan qabaq? 10 il bundan qabaq ailə qurmuşuq, amma ki, 22 yaşında, hə, 22 yaşında tanış olmuşduq, bir 25 yaşında da ailə qurmuşduq. Bu yaşda qızı özünüz bəyənib seçməyiniz, sonra ananıza təklif eləməyiniz ki, mən artıq özümə xanım seçmişəm, alıram. Necə qarşılandı evdə? Yaxşı qarşılanmadı. Nə barədə? Dedim ki, yəni bakılılar, yəni özləri o barədə özləri, hə, özləri o hər dəfə də gətirirdi mənim yanıma ki, yəni belə xanım tapmışam sənə belə elədi. Mən heç vaxtda demişəm ki, özüm istəyən olacaq. Demişəm ki, ailə quracaqsan, özüm quracam. Yəni onun üçün də mübarizə apardım. 3 il. Bəli. Yəni sıxılmadınız, bezmədiniz, qaçmadınız. Heç vaxt, yəni mənim həmişə də mənim mamam da deyir onu, hər dəfə məclislərə deyir ki, ilk üçün çox çalışdı, o çox çalışdı. Dedim ki, yox da, mən ailəmi özüm quracam, özüm istəyəcəm. Şükür Allah, xoşbəxtəm də belə bir gözəl yəni, övladlarım var. Mən açıq etiraf edim, deyəcəm ki, sevginin öz yeri var, hörmətin öz yeri var. Həm sevginin, həm hörmətin birgə olması, bax bu cür mehriban bir ailə tandemi yaradır ki, şəxsən mən artıq 3-cü ayımıza keçid eləmişik ki, mehriban bax bu cür sırf ailə bloqlarını çəkirik və hər dəfə yeni bir ailə ilə tanış olanda onun şahidi oluram ki, hər şey sevgi üzərində qurulub, sevgi və qarşılıqlı hörmət. Odur ki, bir-birinizi sevin, sevilin və bu cür gözəl ailə sahibi olmağa çalışın. Sizə ailə bloqerlərimizi göstərməkdə məqsədimiz ondan ibarətdir ki, sizi ailələrə sövq eləmək, boşanmalara yox demək və ailə qurduqsa bu mehriban ailəni elə mehribancasına irəli sürmək. Biz isə bugünlük sizinlə sağollaşırıq. Növbəti ailələrdə yenişdən görüşmək ümidi ilə mən Firuzə Cəlilova və Light Breakfast deyərək bütün ailə bloqerlərimizi başımıza yığmağa çalışırıq.